Gəncə şəhər baş polis idarəsi 2-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat-axtarış tədbirləri nəticəsində silsilə oğurluq hadisələri törətməkdə şübhəli bilinən Nicat Mehdiyev saxlanılıb. Ondan qanunsuz olaraq əldə edib saxladığı bir ədəd qundağı və lüləsi kəsilmiş oft fənngi, 3 ədəd həmin tüfəngə məxsus 16 kalibrlı patron və 1 ədəd giliz də götürülüb. Baş idarə 4-cü polis bölməsi əməkdaşları isə Elmir Vəliyevdən 1 ədəd Kalaşnikov markalı avtomat, həmin silahə aid 1 ədəd dərak və bir ədəd patron götürərək adiət üzrə təhfil veriblər. Gəncə şəhər baş polis idarəsi 3-cü polis bölməsi əməkdaşları da uğurla əməliyyat keçiriblər. Şəhər ərazisindəki avtomobilə qanunsuz olaraq daxil olub oğurluq törətməkdə şübhəli bilinən Ruslan Qasımov və İlqar Əliyev saxlanılıb. Bundan başqa Gəncədə polis qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən ona yaxın şəxsi yaxalayıb. Şəxslərdən marixuana, heroin, tiryək və metamfetamin aşkarlanıb. Faktlarla bağlı araştırmalar davam etdirilir